الله أكبر الله أكبر أشهد أن محمد رسول Ramazan'da müsəlmanlar orucumuzu tutduq. Bu ildə daha gözəl keçdi. İnusun ətrafında iftar süfrələrində orucumuzu açmaq daha gözəl keçdi. Hər Ramazan ayı öz bərəkəti ilə, öz ruzusu ilə gəlir. Hər il belə olar ki, Ramazan ayı xüsusilə nəfs tərbiyə ayıdır ümumiyyətcə. Bununla insan öz mənəviyyatında dəyişiklik olur. Doğru bir şəkildə ən başda vətən sevgisini çatdırmaq lazımdır ki, müsəlmanlar üçün vətəni çox önəmlidir. Yəni bir müsəlman öz vətənini qorumağı bacarmalıdır ki, dinini də qorusun, məhsini də qorusun və s. Bunu birinci aşılayaraq çatdırmaq lazımdır. Sonra dinimizi çatdırmaq lazımdır, namazımızı, orucumuzu bu şəkildə çatdıracaq inşallah. Bu ay digər Ramazan ayından fərqli olaraq vəhdət ayıdır oldu. Çünki hər bir məzhəblər, nə qədər məzhəblərə ayırmaq istəməsə də, hər bir məzhəblə bu il bildiyiniz kimi Ramazanda hər kəs eyni başladı Ramazan gününə. İstəyirəm ki, hər il vəhdət ayı olar. Bütün müsəlmanlara da Ramazan ayını təbrik edirəm, ailələrində bol ruzi bərəkət, xoş sağlamı arz edirəm. Can sağlığı, uzun ömür, hamısının evinin ruzi bərəkətli olması, mehriban olmalarını, vəhdət içərisində bir yerdə yaşamaqlarını arzu edirəm.